Azərbaycanın tanınan və sevilən rejissorlarından biri Fikrət Əliyevi bugün görüş yerində yad edirik. Film tarixdir. Azacıq da olsa, mən də bu filmlə tarixə düşmüşəm. İçəri girən kimi rəngiz müsəlim, rəngiz sevib olur. Hay Allah! Elə dünya da elə bil başıma fırlandı. Qəlb açır gül çiçək, quş olur hər ürək, sən də gül bahar tək, hər yan gülü. Qalxdım, gedirəm səhnəyə, mikrofona tərəf mükafatı almağa və bu dəmin eşidirəm Litva familiyası. Nəzərimin sinəsi, gah zildahda bəm olur. Bir gün Fikrət gəldi qabağımda, deyandı. Belə eləyəm, başa düşdüm. Mən yazıram, gətirirəm, deyir, yox, bu prozadır, bu ssenari deyil. Yox, belə olmaz, proza. Mən də əsəbləşirəm, nə istəyirəm məndən? Görüş yeri 17 dekabr saat 17'de.